Salam, yenidən xoş gəlmisiniz. Chessborn TV-də Technomart-ın baş sponsoru ilə bu gün skandal bir oyun var. Söhbət 2009-cu ildə Aeroflot Open-in 6-cı səhnə ilə başlamış Şəhriyar Əmədyarov ikor Kurnosovoyundan gəlir. Cəmi 21 il şəh nəticə ilə bitən bu oyunun yekununda tərəflərdən biri turnirin direktoruna rəsmi olaraq məktub yazır və rəqibinin oyunundan və hərəkətlərindən şübhəli olduğunu bildirir. Məktubda konkret olaraq nələr yazılır və məktuba necə cavab gəlir? Yekunda nələr baş verir, dostlar? Bunu videonun sonunda biləcəksiniz. Ona görə də videonu axıra qədər izləməyi unutmayın. Və videonu sponsorlayan texnologiyalar şirkəyinə təşəkkürümüzü bildiririk. Sözlə çox uzatmadan oyuncaq hestarı. D4 at F6, C4 R6, FC D5 oynayır. Nakonso və tərəflər qırım filin dəfəsini seçirlər. CD, at D5 piyadalar dəyişir də 5 hansında G4 gəlir. Şərin moment yarar mərkəzəyə keçirib rəqibin D5-dəki atına hücum eləyir. At qaçır B6 xanasına. At C3 və rəqib F7-yə gəlməklə fili oyuna daxil edib qala qurmağa hazırlaşır. Bununla varar Fil və vəzir birləşir və ağların döyükəpədasına bir təzyiq yaradır. Şəhriyyəmətorvisə fili gücləyərək filini oyuna daxil edib d4 binasını qorumağa çalışır. Qala qurma fəsir deyək ki, artıq vəzirlə fil c1 h6 dayananda birləşir və növbəti həmlərdə fil a6-ya gəlib rəqibin qara fili ilə öz qara filini dəyişdirmə təklif edə bilər. Bunun üçün ki d4 binasını qorumaq lazımdır. Rəqib isə oynayır. a6 at atı oyuna çıxarıb d4-də olan başqını bir qədər də artırır. Şəhriyyəmətorvisə Uzun qala qrup D1-dəki topla D4 piyadasının müdafiəsini bir qədər də artırır. Rəqib isə F5 gəlir. F5 yerişinin məqsədi piyadaları E4-dən dəyişdirib fili J4-dən oyuna daxil etməkdir. Təbii ki, birbaşa E4-də almır. F5 piyada imkan vermir. Məsələn, Kərbəziyyətdə F5 yerişini ağlar sadə bir yerişlə, məsələn, A3 oynasalar E fiye evi və art açıdır hansı müdafiəsi qaldığına görə rəqib filini rahat çəkib J4-dən oyna daxil edə bilər. F5 gəşni isə Şəhrəy Elməmmədov tez bir zamanda hücuma keçmək üçün H4 oynayır və rəqibin E fiye gəşnə H5 gələrək rəqiblə J6 piyadaları dəyişdirmək istəyir. HJ, HJ və H xəttini həmən aldı açacaq təpə üçün məsəl rəqibə qarşı dəyildə E fürsə E fə. HJ, HJ və A F üç gəşlə növbəti əməllərdə C D3 gəlib J6 xanasının üzümünə yeməyə olardı, daha sonra atı F5 xanasına yetirməyə və ağların yetər qədər təhlükələri lövhədə yaranan bilər. H5 girişinə isə yorqurluq vəziyyətdə piyadaları H5 xansını dəyişdirir. JH ama şahrim ömürdür. İlk növbədə D5 oynayır. Bu rəqəm C6-dakı atını zərbə endirir. At isə E5 xanasına qaçır. Lövhədəki ən güclü giriş atı E5-ə, şahın qaçmasına az da bir neçə yeri vardı. A5 və B4 kimi xanalar vardı. Atı E5-ə gətirib yorqurluq vəziyyətdə şahrim ömürdür. Fil a6-də reyin şahını müdafiə edir. Bax bu əsas j-dəki fillə öz şahaldayını dəyişdirmək istəyir. Fil a6, vəzir a6 gəşilə ağlar növbətə əmlərdə top h5 vurub vəzir a7 kimi mat ideyalarını həyata keçirə bilərlər. İgor Kruno soysa Ağların d2-dəki vəziyyətinə düşmək üçün at e4 yes, oynayır və vəzirə zərbə endirir, vəziyyətə gəlir. g5 şansına Şəhrəmməd Əmirov g7-dəki fili bağlamağa çalışır və növbəti g7-də vəzir g7-ni vurub materialə üstün qorunusa vəsə top f7-yə rəvaziyyətdən çıxmağa çalışır yavaş-yavaş. Top f7 artıq fil g7-də, top g7-də gələşə rəqib şahını müdafiə edə biləcək. Şəhrəmməd Əmirov isə fillə atı sayı xonasına dəyişdirir. C4, A C4, hə top D4 çox maraqlı bir girişdir. Təbii ki, rəqib vəziyyətdə filə vurmur, çünki vəzir J7-dəki fili bağlamaya çalışıb. İqor Kurnosov isə bu vəziyyətdə qeyri-adi bir gəşləfə daxılmış olur. Vəzir D6, onun vəziyyətdə 6-cı yerdə hazırda C4-dəki at zərbə altında da, amma ağlar top C4-də vursala, qaralar oynayır. Vəzir H6 və Ağlar vəzirləri dəyişdirməyə artıq məcburdular. Vəzir H6-Fil Aşaltı, H6-dan sonra vəziyyət yetəri qədər qaranlar üçün sadələşir və ağların hücum təzyiqindən çıxmış ollar. Vəzir də eyalət ki, maralı bir yeşə tapır Qurnosov, vəzir D6 var da Şəhriyar Məmmədov filləri Jd xəssə dəyişdirməyə məcburdur. Əks halda H altdakı fillə sağlaşma olacaq. Fi J7, top J7 və Şəhriyar vəziri H5-ə vəzirlə top birləşir. H xəttində H7-də təzyiq var. Əsas məsələ isə burada növbəti yeşdə vəzir yə8 gəlib rəqibi bir yeşə matı salmaqdır. Kronosun vəziyyətində bir dənə yeganə çıxış yol var və bu da həyata keçirir vəzir rektor şah verir, şah hazır. B1 xansdan artıq ağların vəzir e8 mat ideyası yoxdur, çünki vəzir e8-ə qaralar vəzir f8 oynayıb şahını müdafiə edə bilərlər. Kronosov isə c4-dəki atı boşda qalmasına baxmayaraq f3 peş oynayıb fili oyuna daxil edir və ağların top sürüşünə razıdır ağlarda topçu da bura bilmirlər çünki topçu 4-də ef açıq şah var vəzir f5 vurma mümkün deyər vəzir müdafiə edir təbii ki burada vəzi də ortadan götürmək mümkün deyil fil şah verib şaha bir xanasına qaçanda vəzir c1 şah atb1-yə yeganə çıxış yolu oldu o da bir çıxış yol deyil təbii ki atb1-də vəzir b1 qaralar ağlara mat eləyə bilərlər buna görə də şəhrəməmədiyərək fil ef5 yeyişinə F ye vurub rəqimi gördük ki, bəzən ortadan götürür et 5 xanasındakı filə. İkili hücum var. Bundan əlavə top c4 kimi imkanlar var, amma top c4 o qədər də vurulmalı olmayacaq, çünki vəzir et1-dən sonra iki qat zərbə yelanıb, c4-dəki topu ortadan götürmək mümkündür. Yev girişisə Krunosov yə verdən zün giriş edib, f4 oynayır. Ağların h5-də vəzirə nəzəri bendirir, vəzirin qaçacaqlar. Artı bura da vəzir et1, vəzir f2 kimi təhlükələr də gələcəkdə yaranır. Bilər, bura görə də Şəhriyyəm Əmədiyarov 1-ci xəttdə rəqibə boşluq verməklə üçün At g2-g3-nə həyata keçirir h5-də vəzirlə rəqibə verir, əvəzinə isə f4-də rəqibin vəzirlinə istəyir, amma son girişdə Kurnosov lövhədə çox dəqiq bir gərich edir həqiqətən də. Fantastik bir gərichdir, dostlar. Vəzir d2 hərəkəti ilə həyata keçirir Kurnosov, vəzir d2 də keçirə d2-də vəzirlə rəqibə qurban verir, amma əsas məqsəd təbii ki, vəzir b2 vurub mat eləmək idi. Top d2 alınmır, çox qəriz bir səhv var burda. Top d2, at d2, şah, şah gəlir c1 xanasına, fil h5, şah d2-dən sonra fil yeyir ki at yeyir ki və gördünüz ki vəziyyət elə qədər qalansa sadələşir yekunda isə qaralar keyfiyyət sütunqallar materialı görə üstündələ ləhfədə sütləri mövqe də daha yaxşıdır burada top çəkən nəsdən sonra bəlkə də ağlar vəziyyətə darmadan olur. Buna görə də vəzir deyik keçişindən sonra Şəhrəmmədyarov təəssüb olur və oyun İlər Qrunosovun qələbəsi ilə bitir. Oyun bitsə də skandal məsələ bundan sonra başlayır. Şəhrəmmədyarov rəqibin özünü davranışından və qeyri-adi gəlişlərindən şübhələnərək turnirin direktoruna məktub yazır və məktubda belə deyilir: "2009-cu il sentyabrın 22-sində yarışda İl Qrunosovla aramızda oyun keçirildi. Oyun zamanı rəqibim hər gəlişdən sonra oyun zalına çıxır, paltosunu götürüb tuvaletə gedirdi. 14-cü gəlişdə rəqibinin oyunundan şübhələndiyimə görə ona heçsə təklif etdim, o isə təklifi rədd etdi. Tez bir zamanda 11 gəlişə rad, 12-ci gəlişdə rəqibimi çaşdıran bir gəşəyata keçirdim. Ondan sonra bütün gəlişlərdə rəqibim rıbka, yəni indiki Stokvis tərəfindən ən düzgün gəlişləri etmiş oldu və nəticədə rəqib oyunu qələbə ilə bitirdi. Rəqibim İgor Kurnosovun qeyri-adi davranışları da bağlı şübhələrimi əsaslanaraq olanlarla bağlı etirazımı bildirirəm və turnirdə iştirakımı davam etdirməkdən imtina edirəm. Ümid edirəm ki, gələcəkdə Bir hallar yaşanmayacaq hörmətlə. Grandmaster Şəhriyar Məmmədov və bu məktubdan sonra hakimlər oyunu və hadisəni araşdırmağa başladılar. İq Cornosun 2 nömrədə paltosunu yoxladılar və paltosunun cibindən siqaret və alışqandan başqa heç nə tapılmır. Oyunu yoxlayan hakimlər isə oyunda şübhəli heç nəyin olmadığını bildirirlər. İc 10 yeşi nəzəriçi müqabil edib, növbəti 11 yeşi isə 2600 səviyyəli bir şahmatçını tapa biləcəyi gedişlər kimi qəvriddilə Şəhriyar Məmmədovsə, yenə də etirazını bildirib turnirdən çəkir və uzun müddət Aeroflot Open-də iştirak etmir. Y. Kurnosov isə oyun paradə heç bir açıqlama bildirmir və sadə bir şəkildə normal oyun olduğunu, heç bir hilədən istifadə etmədiyini bildirir. Şərh Əməmədirov turnirdən imtina etməsinə baxmayaraq, Kurnosov turnirə davam edir və yekunda 6-cı yeri tutur və bu dairə fotoqenər tarixində Kurnosovun ən yaxşı neçəsi kimi qəbul olunur. Oyun barədə isə hələ də müxtəlif söhbətlər və şübhələr davam etməkdədir. Bəzən Şəhrəyə Əmmətyarovun bəzi şəxslərlə Kurnosovla haqlı olduğunu bildirirlər, amma bütün suallara cavab verəcək yalnız bir şəxs var, o da İgor Kurnosovdur. Amma təəssüf ki, Kurnosov bu suallara heç vaxt cavab verənməyəcək. Səbəbi ondan ibarət ki, bu absidən dördə sonra igor korondan sax 2013-cü ildə Çeliyabinsk şəhərətində avtomobil qəzasında dünyasını dəyişir və Şəhr elməmeyarov Kurnosovun ömrünün sonuna qədər onunla əlaqə saxlamır və Kurnosov bu hadisənin sərinini özü ilə beləyə məzarına aparır. Dostlar ümid edirik ki, istər çün maraqlı oyun olmasa da maraqlı bir video oldu. Mütləq şübhələr barədə fikirlərinizi rəy bölməsində yazmağı unutmayın və Yadınızdan da çıxarmayın ki, sabah, yəni 22 mart tarixində Fide Grand Prix-in 3-cü mərhələsi başlayacaq və həmin yelimiz Şəhrəy Əmmədyarov da həmin turda iştirak edəcək. B qrupundadır. Rəqiblər isə Lennard Dominguez, Daniel Tubov və Vincent Kemerdə hələ də Şəhrəy Əmmədyarovun çempionluq namizədlər turnirinə getmə şansı var. Ona görə də hər birinizi həmin canlı yayımlara baxmağa dəvət edirik. Diplomartın baş sponsoru qədər skandal bir oyun. Şəhrəy Əmmədyarov y qurno səvoydu. İzlədinizə sağ olun, ərza yaxşı baxın. Gəlin görək. Şanata qaldaq.